Washington'dan Amerika İcmalı programı efirdədir. Türkiye mediası keçen hafta İstanbul'da Atatürk Havalimanı'nda hücumun Rusya, Qazaxıstan ve Özbekistan vətəndaşları tarafından törədildiyi haqda məlumat verib. Terror hücumu ile əlaqədar keçmiş Sovet İttifaqı ölkələrinin vətəndaşları saxlanılıb. Bu şəxslər arasında Azərbaycan vətəndaşının da olduğu bildirilir. Terror hücumunun əsas təşkilatçılarından birinin isə Çeçen Əhməd Çatayevin olduğu haqda məlumatlar verilib. Şimali Qafqaz regionunda İslam ekstremizminin yayılması məsələləri üzrə ekspert Fatima Tlisova bölgədən IŞİD sıralarına döyüşçü axın haqda bir sıra məqalələrin müəllifidir. Fatima Tlisova bugün proqrama qoşulur. Fatima, скажите, пожалуйста, что известно? İstanbul'da hücumda şüpheli bilinenlerle bağlı son məlumatlar hansılardır? Hələ ki təsdiq edilmiş informasiyadan təhlükəsizlik orqanları və Türkiyə hökumətinin təsdiq etdiyi məlumatlardan məlum olur ki, bu terror aksiyasının birbaşa iştirakçılarından ikisi Rusiya Federasiyasının vətəndaşlar olub. Onlardan biri Dağıstanlıdır. Dünən isə artıq belə bir məlumat gəldi ki, ikinci şəxs Qaraçay Çərkəs Respublikasından gənc Nogay şəxsidir. Türkiye hükümeti hücumun törədilməsiylə birbaşa əlaqəsi olan bu şəxslərin kimliyini təsdiqləyib. Türkiye mediasında və ekspertlər arasında təsdiq edilməmiş informasiyaya əsasən isə bu hücumun təşkilatçısı, onun həyata keçirməsini Əhməd Çatayev planlaşdırıb. Bu məşhur tanınmış cihadçıdır. O əvvəlcə Qafqaz Əmirliyi adlanan qurumun tərəfdarı olub, sonra isə IŞİD-ə qoşulub və burada yüksək rütbələr alıb. O Gürcüstanın Pankesiya vadisindən Taxran Bartraşvili adı ilə tanınan Ömər Əlşişani ilə yaxın əlaqələrə malik olub. Bu məlum olan informasiyadır. Eyni zamanda kütləvi həbslərin edildiyi məlumdur. Bu şəxslər arasında 30 nəfər sadəcə yoxlanış üçün saxlanılmayıb. Onlar həbs ediliblər. Onların böyük hissəsi keçmiş Sovet İttifaqındandır. Burada Tacikistan, Qırğızistan, Azərbaycan da qeyd edilir. Lakin bu haqda hələ rəsmi şəkildə bildiriş verilməyib. Türkiyə mətbuatının verdiyi məlumata görə hadisə ilə əlaqədar şübhəli bilinənlər arasında Azərbaycan vətəndaşı da var. Bəzi təhlilçilərin fikrincə, IŞİD sıralarında Azərbaycan da daxil olmaqla keçmiş Sovet İttifaqından minlərlə döyüşçü var. Bu şəxslər IŞİD sıralarına necə qoşulur? Yeni döyüşçülər necə cəlb edilir? Вербовка это такой отработанный процесс. У них есть Yeni döyüşçülərin cəlb olunması yaxşı hazırlanmış bir prosesdir. Onların hədəf qrupları var və burada kifayət qədər çox şaxəli şəbəkə fəaliyyət göstərir. Bunlar yeni adamların cəlb edildiyi yerlərə yaxın olan inanılmış insanlardır. Bu adamların birbaşa cəlb edilməsidir. Amma indi proses daha çox internet vasitəsilə, müxtəlif gizli çatlarda yazışmaq imkanı verən mesaj xidməti vasitəsilə həyata keçirilir. Eyni zamanda bu sosial şəbəkələr vasitəsilə də edilir. İŞİD-in birbaşa Rusiya, Şimali Qafqaz, Cənubi Qafqaz, Mərkəzi Asiyada adamların mobil telefonlarına döyüşçü toplama kampaniyasına dair mesajları və reklamları çatdırılır. İndi artıq müəyyən dil qrupuna aid auditoriya üçün hədəfli video mesajlar göndərilir. Onlar bunu Çeçen və Rus dillərində, Azərbaycan dilində, eləcə də başqa dillərdə hazırlayırlar. Yəni artıq onlar hədəf götürdükləri auditoriyanı genişləndirərək daha çox gənci cəlb etməyə çalışırlar. Bu gənclərdən əslində top qarşısına çıxarılmaq üçün istifadə edilir. Ekspertlərin demək olar hamısı deyir ki, qrup sıralarına qoşulmuş yeni əskərlər arasında tələfat ağlasılmaz dərəcədə böyükdür və çox zaman oraya gedən bu yeni adamlar tez zamanda, 1-2 ay içində tələf olur. Onlar ən qızğın döyüşlərin getdiyi yerlərə göndərilir və onlar orada uzun müddət yaşamır. Недавно на русскоязычном веб-сайте ИГИЛ Bu yaxınlarda IŞİD-in rus dilində web səhifəsində yerləşdirilmiş video görüntüdə Azərbaycanın şimal rayonlarının birinin sakininin rəsmlərə qarşı hədələrlə çıxış etdiyi nümayiş etdirilib. Ekspertlər həmin şəxsin yüksək rütbəyə malik olduğunu qeyd edib. Sadə insanların belə rütbələrə yüksəlməsinin səbəblərini necə izah etmək olar? Человека, о котором вы говорите, на самом деле это было такое promotional. Sizin qeyd etdiyiniz şəxsin göstərildiyi video əslində reklam xarakteri daşıyırdı. O özünü Qafqazlı Abdullah adlandırırdı. Mən onun əsl adını öyrənmək üçün Azərbaycanda onun anadan olub boya başa çatdığı kəndin idarə şurasının sədri ilə əlaqə saxladım. İndi mən bu haqda yaz üzərində işləyirəm. Təxminən 20 dəqiqəlik videoda həmin şəxs Azərbaycanca danışırdı. Videonun kiçik bir hissəsində isə o həm də ləzgi dilində danışır. Onun anadan olduğu kənd Dağıstan Rusiya sərhədinə çox yaxındır və orada ləzgilər yaşayır. Tamamilə aydındır ki, IŞİD-in reklam təbliğat şöbəsi bu videonu hazırlayarkən öz də qeyd olunmalıdır ki, burada rus dilində subtitrlər də var. Burada taktika və strategiya hər bir region üçün və Azərbaycan üçün məqsədli mesajlar göndərilir. Qeyd etmək lazımdır ki, İstanbulda Atatürk Havalimanında özünü partlatmış şəxslərdən biri Dağıstanına ləzgi olub. Beləliklə də bu mesajlar adamlara çatdırıla bilir. Bu video bütün web səhifələrdən, YouTube və bütün başqa kanallardan demək olar dərhal yığışdırılmışdı. Amma bununla belə o hələ də IŞİD-in daxili kanallarında yenidən və yenidən peyda olur. Bu onu göstərir ki, IŞİD üçün mesajların Şimali Qafqazda gənclərə, radikallaşmaya meyli olan insanlara mesajların çatdırılması nə qədər əhəmiyyətlidir.
Bu onları nəyə görə cəlb edir və onlar yuxarı rütbələrə necə yüksəlir suallarına cavaba gəldikdə isə burada bir çox səbəbi göstərmək olar. Məsələn, həmin videoda göstərilir ki, həmin şəxsin özünün neçə silahı var. Bu isə Qafqazlılar elə kişilər üçün cəlb edici görünür. O açıq döyüşlərə gedir. Yəni Qafqazda olduğu kimi bir yerdə gizlənib oradan atəş açmaq məcburiyyətində qalmır və buna görə xüsusi əməliyyat nəticəsində öldürülə bilməz. Onlar Suriya və İraqda olduğu kimi açıq şəkildə döyüşmək imkanına malik deyil. Onların işi daxilində yüksəlməsinə gəldikdə, burada hər şəxsin özəl keyfiyyətlərindən çox şey asılıdır. Bəzi insanlar dediyim kimi, xüsusilə də gənclər bir-iki ayın içində ölür və unudulurlar. Onların heç adlarını yaxınlarından başqa heç kim bilmir. Yüksələnlər isə daha güclü. Əvvəlcədən ola bilsin, Qafqazda Çeçenistan münaqişəsində ya da gizli cihadçı hərəkətində hərbi təcrübəyə malik adamlardır. Bununla yanaşı, onlar təbiətən yüksək döyüş qabiliyyətinə malikdirlər. Bunun sayəsində onlar yüksələ bilir. Eyni zamanda IŞİD çox sayda rus dilli döyüşçülərin cəlb olunmasına çalışır. Yəni IŞİD-in gözündə öz regionunda mühüm görünə və nüfuza malik adam qrup sıralarında da daha çox yüksəlmək, komandir, bölgə komandiri və hətta bundan yuxarı rütbəyə yüksəlmək imkanı qazanır. Конечно, больше других нюансов тоже, но в этом основные причины. Фатима Тлисова, большое спасибо за то, что пришли участвовать в нашей программе. Спасибо вам, что пригласили.